her bir insan için onun milli mensubiyeti onun gurur menbaidir. Ben hemşe fahretmişim. Bu gün de fahrederim ki ben Azerbaycanlıyım. Heydər Əlirızaoğlu Əliyev 1923-cü il mayın 10-da Azərbaycan Respublikasının Naxçıvan şəhərində anadan olub. 1939-cu ildə Naxçıvan Pedagoji Texnikumunu bitirdikdən sonra indiki Azərbaycan Dövlət Neft və Sənaye Universitetində Memarlıq Fakültəsinə daxil olub. Lakin 2-ci Dünya Müharibəsinin başlanması ona təhsilini başa çatdırmağa imkan verməyib. 1949-1950-ci illərdə SSRİ Dövlət Təhlükəsizliyi Komitəsinin, indiki Sankt-Peterburqdakı rəhbər kadrların hazırlığı məktəbində təhsil aldıqdan sonra 1950-ci ildə Azərbaycan SSRİ Dövlət Təhlükəsizliyi Komitəsində bölmə rəisi təyin edilib. 1957-ci ildə indiki Bakı Dövlət Universitetinin Tarix Fakültəsinin qiyabi şöbəsini bitirib. 1958-ci ildə Azərbaycan SSRİ Dövlət Təhlükəsizliyi Komitəsinin Əks Kəşfiyyat Şöbəsinin rəisi, 1964-cü ildə Dövlət Təhlükəsizliyi Komitəsinin sədr müavini təyin edilib. 1967-ci ildə Azərbaycan SSRİ Nazirlər Soveti yanında Dövlət Təhlükəsizliyi Komitəsinin sədr vəzifəsinə təyin edilib və həmin ildə də ona general-mayor rütbəsi verilib. 1991-ci il sentyabrın 3-də Heydər Əliyev Naxçıvan Muxtar Respublikası Ali Sovetinin sədri və Azərbaycan Respublikası Ali Soveti sədrinin müavini olub. Heydər Əliyev 1992-ci il noyabrın 21-də Yeni Azərbaycan Partiyasının Naxçıvan şəhərində keçirilmiş təsis konfransında partiyanın sədri seçilib. 1993-cü il oktyabrın 3-də Ümumxalq səs verməsi nəticəsində Heydər Əliyev Azərbaycan Respublikasının prezidenti seçilib. O, 1998-ci il oktyabrın 11-də yenidən Azərbaycan Respublikasının prezidenti seçilib. 2003-cü il dekabrın 12-sində ümummilli lider Heydər Əliyev vəfat edib və dekabrın 15-də Bakıda, Fəxri Xiyabanda dəfn olunub. Azərbaycan adına, Azərbaycan xalqına dünyaya tanıtdıran Heydər atamız oldu. Sinəmdə çöz dayansa, dilində söz dayansa, qarşında kim dayansa, yaşa yollar yurdu. Tanrı sənə yetirib, Heydər kimi bir oldu, çeşidində dayanıb, basılmaz ki... Damarında Türk qanı, akan Heydər özüdür. Bütün Türk dünyasında Atatürklə özüdür. Heydər mənəm, Heydər sən, Heydər xalq, Heydər vətən. Heç kim ayırmaz Heydəri öz xalqından, Heydəri vətənindən. İllər sizi hələ zaman saxlayır, keşiyində durduğunu seyirdərdir. Millət üçün gəsiyinə nüfsidir, düşmən bağlı yaradır. Ki ölkə bu qüdrət də genişdir, millət üçün qitələrə döyüşdür, nə ömrəqiş, nə əhvalar qarışdır, yaz sonunda vardığın seyirdərdir. Kim üçün mümkün şəhərin eşqinə, sağla şair nəğmələrin eşqinə, hər şonunda hər səhərin eşqinə, heykanını durduğunu seyirdərdir. Azərbaycan adına, Azərbaycan xalqına dünyaya tanıtdıran Heydər atamız oldu. Sinəndə çöz də yansa, dilində söz də yansa, qarşında kim də yansa, yaşay orda yurdu. Tanrı sənə yetirib, Heydər kimi bir oğul, keşiyində dayanıb, basılmaz iki dördü. Damarında Türk qanı, axan Heydər özüdür. Bütün Türk dünyasında, Atatürklə özüdür. Heydər adı dastanlara çevrildi, onun qüdrətinə yer üzülüldü. Allah ona yurdumuzu yetirdi, ulu bir sərkərdə ulu bir öndər. Gəlişinlə qurtulubdur bu vətən, sən oldun bu xalqa ümid və güvən, sən oldun dar gündə köməyi yetən, ulu bir sərkərdə ulu bir öndər. Ucaldı hər yerdə bayrağımızı, yazdı tarixlərə ad sanımızı, ya dünyaya tanıtdı varlığımızı ulu öndər Heydər Əliyev. Hələ baxırsan sən nişanələri, özündən sonraki abidələri, bizləri tərk etmir xatirələri, ulu bir sərkərdə ulu bir öndər.